Beynəlxalq media mərkəzində əmlakları əllərindən alınmış Məqsudə Əkbərova və Əjdər İbrahimovun məhkəmə işi ilə əlaqədar mətbuat konfransı keçirilib. Konfransda onların hüquqlarını müdafiə edən Kazım Kazımov bildirib ki, Seyranə Babayeva, Məqsudə Əkbərova, Əjdər İbrahimov, vətəndaş Əşrəf Qafarov tərəfindən aldadılıblar. Daşınmaz əmlaklarının sənədləri əllərindən alınıb, pulları mənimsənilib. Hazırda Əşrəf Qafarov həbsdədir. Bakı Ağır Cinayətlər Məhkəməsi onu 10 il azadlıqdan məhrum etsə də, Apellyasiya Məhkəməsi Qafarovun cəzasını 8 ilə qədər endirib. Ali Məhkəmə işə baxaraq cəzanın yüngülləşdirilməsinə əsassız hesab edib və işi Apellyasiya Məhkəməsinə qaytarıb. Tədbirdə Əşrəf Qafarovla onun əlaltılarının 20-yə qədər vətəndaşı aldatdığı bildirilib. Ancaq fırıldaqçının cəzalandırılmasına baxmayaraq, zərər çəkənlərin əmlakı hələ də banklardadır. Banklar zərər çəkənlərin əmlakını aksiyona satışa çıxarmağa hazırlaşır. Onlara bu haqqı mülki qaydada qaldırılmış iddia əsasında çıxarılan məhkəmə qətnaməsi verib. Hüquqşünas Kazım Kazımov Konstitusiya Məhkəməsinə müraciət etdiklərini, məhkəmənin qətnaməsini çıxarılmış qərarların ləğvini tələb etdiklərini bildirib. Lakin Konstitusiya Məhkəməsi 6 aylıq müddəti keçdiyinə görə zərər çəkənlərin şikayətlərinə baxmır.